5 gün əvvəl vəfat edən xalq artisti Ağaxan Salmanlının nəvəsi babasının son fotosunu paylaşıb. Biqaz Publika AZ-a istinadən xəbər verir ki, Ağaxan Salmanlının nəvəsi Ləman Salmanlı babasının onun toyunda çəkdirdiyi fotonu "Babamla ağır olsa da son şəklimiz" qeydi ilə paylaşıb. Qeyd edək ki, Ağaxan Salmanlı fevralın 28-də nəvəsi Ləmanın toyunda iştirak edib. Məclisdən sonra o qəfil vəfat edib. Allah rəhmət eləsin.